Fransanın Cənubi Qafqazda destruktiv fəaliyyətinə cavab olaraq Azərbaycan kifayət qədər qətiyyətli və sərt mövqeyini ortaya qoyubdu. Xüsusilə də Ermənistan üzərindən Cənubi Qafqazda sür prosesinə zərbə vurmaq, konfrontasiya mühiti formalaşdırmaq, iki cəmiyyət arasında münaqişəni alovlandırmaqla özünün çirkin planlarını həyata keçirmək istəyən Fransa 44 günlük vətən müharibədən müharibəsindən sonra Cənubi Qafqazda kifayət qədər təsir imkanlarını itirmiş oldu. Həm qalib Ermənistan məğlub Ermənistanla əvəzlandı, həm də 19-20 sentyabr 2023-cü il tarixli antiterror əməliyyatları ilə Azərbaycan sərhədlərimiz daxilində separatizmin kökünü bir dəfəlik vəbədə olaraq kəsdilər. Bundan sonra həm güclü Ermənistan, həm də separatizm üzərindən bölgəyə təsir etmə imkanlarını itirən Fransa Makron Fransası daha aqressiv davranışlar nümayiş etdirməyə, xüsusilə də beynəlxalq hüququn prinsiplərinə, BMT prinsiplərinə, Avropa dəyərlərinə, demokratiya dəyərlərinə zidd davranışlar nümayiş etdirməklə Azərbaycanın yaratdığı yeni reallıqları dəyişmək və ə yeni şərtlər altında Azərbaycanla diktə yolu ilə, diktə dili ilə öz prinsiplərini qəbul etdirmə xəttini yürütdü. Məs bunun nümunəsidir ki, Fransa prezidenti Makronun iştiraki ilə biz dəfələrlə keçirilən ayrı-ayrı rəsmi və qeyri-rəsmi görüşlərdə Cənubi Qafqazdakı mövcud reallıqların şərtlərinə qətiyan uyğun olmayan, beynəlxalq hüququn prinsiplərinə daban-dabanə ziddiyyət təşkil edən fikirlər eşiddik. Eyni zamanda 30 il ərzində vasitəçilik missiyası fiyaskoa uğurlayan, vasitəçilik missiyası pərdəsi altında Ermənistan'a havadarlığ siyasətini həyata keçirmək istəyən Fransa, həm 44 günlük vətən müharibəsi, həm də 19-20 sentyabr tarixli Antiterror tədbirlərindən sonra BMT Təhlükəsiz Şurası çərçivəsində ayrı-ayrı Avropa institutları platformalarında Azərbaycan əleyhinə qərarlar qəbul olunmasına çalışmaqla, Azərbaycanı faq qarşısında qoymaq, Azərbaycana təziq etmək və bununla da Cənubi Qafqazda formalaşdırdığımız reallıqları dəyişməyə cəhd göstərdi. Təsadüfi deyil ki, bir neçə müddət bundan öncə Azərbaycan və digər postsovət respublikalarında, eyni zamanda dünyanın müxtəlif bölgələrində Fransanın Ə, casus şəbəkəsi ifşa olundu. Heç bir halda müstəqil dövlətlərin daxili işlərinə qarışmama, prinsiplərinə uyğun olmayan, zor tətbiq etməmək və zor tətbiq etməklə hədələməmə prinsipinin tələblərinə qətiyan uyğun gəlməyən davranışlar sərgiləyən Fransa Azərbaycandan ehtiyatlı addımlar atacağını, bunu geniş dünya ictimaiyyətinin diqqətinə çatdıracaq və ifşa edici addımların atılacağını gözləmirdi. Amma təbii ki, Fransa tərəfi də eyni zamanda digər güclər də unutdular ki, artıq 90-cı illər Azərbaycanı deyil, Azərbaycanla diktə yolu ilə, Azərbaycanla təziq dili ilə danışmaq mümkün deyil. Azərbaycanda Vahid Xalq Hakimiyyət Birliyi, Xalq İlham Əliyev Birliyi mövcuddur və bu gün sərgilədiyimiz sarsılmaz mövqe, liderimizin sarsılmaz iradəsi Məs xalqımızın dəstəyini arxalanır, xalqımızın maraqlarına əsaslanır və bu nöqteyi-nəzərdən hesab elirəm ki, Fransanın Azərbaycandakı səfirliyinin iki əməkdaşının persona non grata elan olunması da, yəni arzuolunmaz şəxs elan olunması da 1961-ci il Viyana konvensiyasının prinsiplərinə qətiyan uyğun olmayan diplomatik fəaliyyət haqqında razlaşmanın şərtlərininə qətiyan uyğun olmayan fəaliyyətlər nümayiş etdirən əməkdaşların Bölgədən ərazidən Azərbaycandan çıxarılması ilə bağlı tələbimiz tamamilə beynəlxalq hüququn prinsiplərinə, Viyana konvensiyasının şərtlərininə uyğundur. Biz rəsmi qaydada Azərbaycan dövləti Fransa səfirliyinə iki əməkdaşın qanuna zidd davranışları ilə bağlı məlumatlara sahib olduğumuzu və bu məlumatların birgə araşdırılmasını təklifini vermişdik, amma əməkdaşlarının günahsız olduğuna əmin olmadıqları üçün Onların qanunazidd fəaliyyətlərində göstərdiyini bildikləri üçün səfirlik tərəfindən ötən müddət ərzində hər hansı bir adekvat cavab, reaksiya müşahidə olunmayıbdı. Bunun əvəzində Fransa qanunazidd davranışlarını yığışdırmaq əvəzinə qanunazidd fəaliyyətlərini son qoymaq əvəzinə Azərbaycanın Fransadakı səfirlikinin iki əməkdaşına persona non grata elan edibdi və onların ölkədən çıxarılmasını tələb eləyir. Hesab elirəm bu Fransa tərəfindən artıq münasibətlərimizə vurulan ən böyük zərbədir, ən ciddi zərbədir. Fransa tərəfi açıq şəkildə Azərbaycanla diplomatik müharibə aparmaq niyyətindədir. Bu günə qədər Azərbaycana qarşı ciddi informasiya müharibəsi, informasiya terroru həyata keçirən Fransa Macron hakimiyyəti dövlət-arası münasibətlərdən, belə xaq hüquqdan, diplomatik etiket qaydalarından xəbərsiz bu diletant komanda Bu hadəskar komanda Fransa ilə Azərbaycan arasındakı münasibətlərə ciddi bir zərbə vurmağın, Fransa üçün hansı nəticələr doğuracağını düşünmək əvəzinə bu sərsəm addımlarını, bu qanlı zidd addımlarını davam eləttirmək niyyətindədir. Və hesab edirəm ki, bu həm də Fransa dövlətinin mahiyyəti ilə yanaşı, həm də Makron və onun komandasının özlərini beynəlxalq hüquqdan ə, ağız dolusu danışdıqları Avropa dəyərlərindən, demokratik prinsiplərdən üstə dayandıqlarını, yuxarıda sağ tutduqlarını nümayiş etdirir. Amma unutmasınlar ki, bu günə qədər özünü beynəxalq hüququn fövqündə hiss edən, beynəxalq hüququn üzərində qəbul edən ayrı-ayrı güclər və dövlətlər strateji heç bir məqsədinə nail ola bilməyibdi. Yalnız özünün imicinə, nüfuzuna zərbə vuruqlar. Fransa da istisna deyil və hesab edirəm ki, həmin tarixi hadisələrdən Fransa düzgün nəticə çıxarmayacaqsa bu münasibətlərin pozulmasına xidmət edən addımlardan zərər çəkən tərəf məhz Fransa, Fransa dövləti, Fransa xalqı, Fransa iqtisadi subyektləri, Fransa biznesi və təbii ki, ən əsası Fransa dövlətinin imici olacaqdır.